Meşə Fondu torpaqlarının ərazisi 7030 hektar olan Lənkəran Meşə Mühafizəsi və Bərpası müəssisəsi ötən il 170 hektar ərazidə meşə əkini həyata keçirib. 3 hektarda torpaq böyümə, 1,5 hektarında səpin, 0,5 hektarında isə çilik kökləndirmə sahəsi salınıb. Yeni yaşıllıq zolaqlarında seçilən məkana uyğun olaraq dəmir ağacı, göyrüş, bağca qaynaq ağacları əkilib. 50 sotuğa qədər iynə yarpaqlı cinslərdən Eldar Şamı, Tuya, Sərv ağacları əkilmişdir. Eyni yarpaqlı cinslərdən isə dəmir ağacı, görüş, ağcaqayın, çinar, şərq çinarı cinslərdən böyütmə sahəsinə köçülmüşdür. Son zamanlar bir çox kəndlərin mavi yanacaqla təmin edilməsi qanunsuz ağac kəsmə faktını azaldıb. Bu da meşələrin daha sürətlə genişlənməsinə zəmin yaradacaq. Meşələrin mühafizəsi əsasən meşələrin əkin sahələrini qorumaq məqsədi ilə, mühafizə məqsədi ilə çəpərlər olunur. Digər mühafizə məqsədi də qanunsuz qırıntılara yol verməməkdən ötəri meşə gözətçilərinə ilin əvvəlində xəbərdarlıq edilir. Meşəbəyi Tofiq Əzizov sonda bildirdi ki, keçiriləcək olimpiya oyunlarına hazırlıq məqsədi ilə müəssisə tərəfindən bal yamacında 7500 ədəd iynə yarpaqlı cinsdən olan sərf və eldar şam ağacları əkilib. Nuranə Tərlanqızı, Səda Kərimli, Vüsal Yaqubov, Lənkəran.